Hər vaxtınız xeyir olsun. Real TV'nin efirində Yeganə Əsgərovadır. Dayanıqlı inkişaf məqsədləri üzrə Milli Məlumatlandırma Portalı istifadəyə verilir. Hal-hazırda portalın təqdimat mərasimi keçirilir. Mərasimdə Başnazirin Mavini, eləcə də Dayanıqlı İnkişaf üzrə Milli Əlaqələndirmə Şurasının sədri Əli Əhmədov çıxış edir. Bu resurslardan istifadə etmək strategiyasını hazırlamaq mümkün olmalıdır. Və ümumiyyətlə, bu gömrükdə müasir cəmiyyətin kifayət qədər çox şaxəli və çox tərəfli olduğunu nəzərə alaraq statistikası, dəqiq statistikası, müasir metodlar əsasında qurulan statistika olmadan nə iqtisadiyyatın inkişafında ciddi nailiyyətləri əldə etmək mümkün və malik olan resursların qiymətləndirilməsi və bu resursların gələcək inkişaf üçün səfərbər edilməsi mümkün ola bilər. Bu mənada statistikanın inkişaf etdirilməsi, yeniləşdirilməsi, həm müasir texnologiyalarda istifadə edilməsi əsasında bütün inkişafı və bütün nailiyyətləri, cəmiyyətin bütün sferalarının mövcud vəziyyətini əks etdirən göstəricilərdə sayılır. İlk statistik göstəriciləri müəyyənləşdirilməsi çox böyük əhəmiyyətdir. Heç də təsadüfi deyil ki, bəli, bu inkişaf məqsədlərinin reallaşmasıyla əlaqədar qarşıya qoyulan ən vacib vəzifələrdən biri də statistik göstəricilərin və indikatorların dəqiqləşdirilməsi, bir çox yeni statistik indikatorların müəyyənləşdirilməsi vəzifə olaraq qarşıya qoyuluqdur. Bugün dayanıqlı inkişaf məqsədləri ilə əlaqədar həyata keçirilən çox şaxəli vəzifələrin içərisində statistik göstəricilərin müəyyənləşdirilməsi və statistik təminatın, yəni inkişafla əlaqədar bütün statistik göstəricilərin müəyyənləşdirilməsi çox böyük əhəmiyyət kəsb edir. Bu mənada bugün bizə təqdim olunacaq portalın, məlumatlandırma portalının əhəmiyyətini mən yüksək qiymətləndirirəm. Güman edirəm ki, yəqin biz portalla tanış olanda Azərbaycan cəmiyyətinin həm mövcud vəziyyətinin, durumunun bütün parametrlərinin dəqiq əks olunması istiqamətindən, həm də bu parametrlərin və mövcud vəziyyəti əks etdirən bütün statistik göstəricilərin Azərbaycan vətəndaşlarına və bütövlükdə dövlət qurumlarına lazım olan strukturlara vaxtında çatdırılması təmin oluna biləcəkdir. Beləliklə də statistik göstəricilərinin yaxşılaşması və daha da dəqiq inkişafı və mövcud durumu əks etdirməsi bu vəzifə sahələrdə böyük vəzifələri həyata keçirən dövlət qurumlarının, bütövlükdə hökumətin fəaliyyətinin də səmərəsini artırır. Dövlət qurumları, ayrı-ayrı sahələri rəhbərlik edən qurumlar mövcud vəziyyətin durumu ilə əlaqədar daha aydın məlumatlara malik olmadan əlbəttə ki, özlərinin strategiyasını müəyyənləşdirməkdə və yaxud müəyyənləşdirilmiş strategiyanın həyata keçirilməsində xeyli çətinliklərlə üzləşməli olurlar. Mən buna görə də hesab edirəm ki, bu portal kifayət qədər böyük əhəmiyyət kəsb edir. Düşünürəm ki, tanış olandan sonra yəqin ki, biz bu düşüncələrin həqiqətə uyğun olduğu qənaətinə gələcəyik ki, portal kifayət qədər əsaslı şəkildə tərtib edilibdir, çox faydalı olacaqdır. Dövlət qurumları, hökumət strukturları bundan faydalana biləcəklər və bütövlükdə dayanıqlı inkişaf məqsədlərinə Azərbaycanda nail olunması sahəsində atılan addımların daha böyük uğurlar əldə etməsinə öz köməyini verəcəkdir. Mən bu portalın tərtib olunmasında əziyyət çəkmiş hər bir kəsə və hər bir quruma öz təşəkkürümü bildirmək istəyirəm. Bu, eyni zamanda dayanıqlı inkişaf məsələləri üzrə Milli Əlaqələndirmə Şurasının bundan sonraki fəaliyyətinin daha səmərəli və daha məqsədə müvafiq şəkildə həyata keçirilməsini təmin etməsində də öz töhfəsini verəcəkdir. Bu mənada bir daha təşəkkür etmək istəyirəm ki, bu portalın yaradılıbdır, bu zəhmət nəticəsində bu iş əsrəyə gəlibdir və sizin hər birinizə bu portalın tərtib olunmasına görə təşəkkürümü bildirməklə yanaşı işlərinizdə, fəaliyyətinizdə uğurlar, can sağlığı arzu edirəm. Sağ olun. Qeyd edim ki, dayanıqlı inkişaf üzrə Milli Məlumatlandırma Portalının təqdimat mərasimindəyik. Bu portal Dövlət Statistika Komitəsi və Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramının Azərbaycan nümayəndəliyi tərəfindən yaradılıb.
Portalda dayanıqlı inkişaf sahəsində 17 məqsəd və 169 hədəf üzrə statistik məlumatların geniş auditoriyaya çatdırılması nəzərdə tutulub. Qeyd edim ki, portal Azərbaycan və İngiliz dilində fəaliyyət göstərəcək. Hələlik bizdən bu qədər. Siz Real TV-ni izləməyə davam edin.